Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva fevralın 13-də Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Ağcabədi rayonunda yeni inşa olunan hərbi şəhərciyinin açılışında iştirak ediblər. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov və Daxili Qoşunların Komandanı General Leytenant Şahin Məmmədov Azərbaycan Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyevə raport veriblər. Hərbi şəhərcikdə görülən işlər barədə məlumat verən Nazir Vilayət Eyvazov bildirib ki, ərazisi 6,2 hektar olan hərbi şəhərciyin inşasına 2019-cu ilin sentyabrında başlanılıb. Tikinti işləri ötən ilin noyabrında uğurla başa çatdırılıb. Qeyd olunub ki, hərbi şəhərcikdə şəxsi heyətin xidmət, məişət, sıra və döyüş hazırlığı səviyyəsinin daha da yüksəldilməsi üçün qərargah 3 əsgər kazarması, zabitlər üçün 5 mərtəbəli və 2 mərtəbəli 84 mənzilli 2 yataqxana, 2 yeməkxana, tip, qarovul, texniki nəzarət buraxılış məntəqələri, digər köməkçi binalar inşa olunub, idman şəhərciyi yaradılıb. Yeni binalar zəruri mühəndis kommunikasiya, o cümlədən elektrik və su təchizatı, havalandırma, yanğın siqnalizasiya, rabitə informasiya və video müşahidə sistemləri ilə təchiz edilib. Binalar zəruri mebel və inventarla təmin edilib. Ehtiyat elektrik təchizatı mənbəyi olaraq generator və stabilizator qurğuları quraşdırılıb. Şəhərciyin daxilində və ətrafında abadlıq və yaşıllaşdırma işləri aparılıb. Prezident Ali Baş Komandan hərbi şəhərcikdə qərargah, əskər yataqxanaları, tibb məntəqəsi və yeməkxana ilə tanış olub. Diqqətə çatdırıldı ki, şəhərcikdə xidmətin yüksək səviyyədə təşkili üçün bütün şərait yaradılıb. Sonra Prezident Ali Baş Komandan İlham Əliyev daxili qoşunların xüsusi təyinatlıları üçün nəzərdə tutulan silah-sursata və hərbi texnikaya baxıb.